Auz billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Başlan və mərhəmân Allah adı ilə. Əziz və dəyərli izləyicilər, hər birinizi Ramazan verilişlərində xoş gördük. Allah təala etdiyimiz ibadət saatləri ali dərəcədə bizlərdən qəbul etsin. Təbii ki, insan etdiyi hər bir ibadətin mahiyyətini dərk edəndə zaman daha şövqlə, daha həvəslə, daha ürəklə bu ibadəti yerinə yetirir. Çünki insan hər hansı bir ibadəti edən zaman onun nə dərəcədə Allah qatında bəyənilən, onun mükafatının nə dərəcədə ali olduğunu bilən zaman etdiyi ibadətləri də zövqlə ləzzətləyir. Təbii ki, o ibadətlərdən də biri, təbii ki, ən alısı orucdur. Ramazan ayıdır, oruc tutmaqdır. Oruz tutmaq insanın Allah'a yaxınlaştıran ən böyük amillərdəndir. Övliyəllər, Allah dostları, peyğəmbərlər hər biri bu ibadəti yerinə yetirərək Allah'a yaxınlaşma cəhd ediblər. Allah'a yaxınlıq yollarının başlıca səbəbi, başlıca qayəsi, Allah'a gedən yolun başında dayanan amil oruç tutmaqdır. İnsan öz nəfsini saflaşdırıb, iradəsini gücləndirib, öz səbrini möhkəmləndirərək Allahın istədiyi, Allahın sevdiyi bir qula çevrilir. Təbii ki, orucun mahiyyəti insanın ac qalmasından ibarətdir. Yəni zahiri baxımdan insanın ac qalmasıdır, amma batını baxımdan baxsaq insanın gözü də, dili də, qulağı da, bütün bədən üzvləri Allahın bəyənmədiyi işlərdən oruc tutmasıdır, yəni onları icra etməməsidir. Təbii ki, insan səhər azanından axşam azanına qədər ac az qalması bu dinimizin, şəriətimizin bizdən istədiyi bir qayda, qanundur. Təbii ki, bunun insanın fiziki baxımından da sağlamlığına çox faydası var. Tibb elminə baxsa, bunun saydıqca, sadaladıqca çox saylı faydaları var. Təbii ki, etdiyimiz hər bir bu adətin faydası insanın özünə qayıdır. Allahın nə bizim tutduğumuz orucda, nə kəstiyimiz qurbanında, nə qıldığımız namazda heç birinin ehtiyacı yoxdur. Laşin Allah Taala bütün bunları bizim dünya və axirat xoşbəxtliyimiz üçün, bizlər üçün bu qayda-qanunları qoymuşdur. Hər kəs Allahın qoyduğu yolla gedərsə, Allahın yata bal edərsə dünyada sağlam, istər rohu baxımından, istər fiziki baxımından dünyada sağlam olar. Axıratda isə Allahın huzuruna şən üzü ağ olaraq Allahın huzuruna çıxar. Təbii ki, orucdan zaman insan diqqət etməlidir ki, Allah bizdən nə istəyir. Təbii ki, zahiri mənada istənilən əmel insanın ac qalmasıdır. Təbii ki, yeməkdən içməkdən insan bu ayın arzında Hətta iftar edəndən sonra belə yemək və içməkdən qorunmalıdır. İftar o deməkdir ki, iftar açanda insan o qədər yeməlidir ki, hətta gün ərzində yemədiyi qidaların da əvəzin çıxsın. Təbii ki, bəzən bir səhər edən zaman səhər vaxtı Ə, o qədər yeyir ki, gün ərzində acmaya. Təbii ki, bu da Ramazan ayının orucunun fəlsəfəsinə bir ziddidir. Çünki insan ac qalmalıdır. Yəni bu ayda insan ac qalmalıdır ki, bu orucun faydasını hiss etsin, bu orucdan istər fiziki, istər mənəvi borcdan fayda götürsün. Təbii ki, ə, biz bəzən ə, bu işlərə çox diqqət yetirmirik. İstər səhər edən zaman ə, o qədər qidalardan istifadə edirik ki, da gün ərzində acmaya. Təbii ki, bu orucun əsas hikmətlərindən biri də elə ac qalmaqdır. İstər iftar edən zaman mədəmimizi o qədər doldururuq ki, bir ərzində tutduğumuz orucun da bizə fiziki olaraq verdiyi faydaları məhv etmiş oluruq. Bunlara diqqət yetirməliyik ki, bu ay ərzində insan ac qalmalıdır. Ə, yəni əgər səhər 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 sə Təbii ki, bu da ilk öncə özümüzdə faydası vardı. Hər bir ibadətinin özünün fəlsəfəsi var. İnsan ilk öncə Allah Taala'nın insana verdiyi dəyərə fikir verərsə, insan çox qiymətli, çox dəyərli bir varlıqdır. Bunu hiss etmək üçün, bunu dərk etmək üçün ələvi tarixə nəzər salsa, görəcək Allah Taala ən sevdiyi bəndələrin, ən sevdiyi qulların, əşrəful ənbiya, kainatın fəxri Həzrət Peyğəmbərimiz bizlər üçün gələrək bizlərə həzrət peyğəmbərimizi Allah təala bizlərə göndərərək onun ə, bizim ixtiyarımıza verib və bizə xidmət etmək üçün bir peyğəmbər göndərib. Bütün peyğəmbərlər bizlərsinə xidmət göstərib. Yəni Allah təala ən sevdiyi qulları demək olar ki bizlərə qurban verib. Həzrət peyğəmbərimiz haqqında Allah təala buyurur: "Lə vələkə lə vəkə mə xəlçətül əflak" Ya Resulüm, əgər sən olmasaydın mən kainatı yaratmazdım. Allah Taala bu cür varlığı bizim üçün peyəmbər göndərib, öz həyatını, ömrünü bizə sərf edib və eyni zamanda bizi doğru yola islah etmək üçün çox saydı təziqlərə məruz qalıb, əziyyətlərə məruz qalıb. İnsan düşünəndə ki, Allahın ən əziz bəndələri, Allah'a ən yaxın olan bəndələr bizim üçün nə qədər əziyyətlər çəkib Yəni bu onu göstərir ki, hər bir fərd, hər bir insan Allah qatında dəyərlidir. Əgər insan biz Allah qatında dəyərli bir varlıq olmasa, hər bir fərd Allah üçün sevilən, seçilən, dəyərli bir varlıq olmasa, Allah o cür sevdiyi qulunu üzünəsinə xidmət etməyə göndərməz. Hz. Peyğəmbərimiz və bütün 124.000 peyğəmbər insanları hidayət etmək üçün bütün çətinliklərə, məşəqqətlərə ə, sinə gələrək bizə həqiqətləri, bizə haqqı çatdırıb ki, bu həyatda doğru, düzgün yaşayaq və qiyamət günü Allahın huzuruna alnı açıb üzü ağ dönək. Bütün bunlar göstərir ki, Allah öz sevdiyi qullarını, özünə ən əziz olan qulların biz bəşərlərsin göndərib və biz bəşərlərsin sanki qurban verib onlara. İmanlarımıza baxsaq, hamısı şahadətə yetirilib ə onların əsas məqsədi nə idi? Allahın göndərdiyi dini bizlərə çatdırmaq və bizə salona yaşayaq. Görürsüz Allah Tala ən sevimli qullarını bizim üçün göndərib və bu da onu göstərəcək hər bir fərd, hər bir şəxs Allah üçün çox əzizdir. Taifdə Əziz Peyğəmbərimizi daşla qoğdular, daşla vurdular ayaqlarından, qan axırda ata Əziz Peyğəmbərimizin yanındakı səhabət idi. Ey Allahın Rəsululu, bunlara bir bəd duaya et, Allah bunlara bəla göndərsin. Əziz Peyğəmbərimiz buyurdu. Xeyr, mən bunlara əsla bəd duaya etmərəm. Ola bilər ki, bunlardan da olmasa, bunların nəslindən bir lə iləhə illallah, Muhammədən Rəsulullah deyən bir şəxs gələr. Bunların nəslindən də olmasa, onların nəslindən bir Allaha təsdiq edən bir qul gələr. Görə Allah təala üçün insan çox dəyərli bir varlıqdır və insan öz məsuliyyətini dərk etsə ki, Allah təala bütün kainatı onun üçün yaradıb, günəşi, ayı onun üçün rəm edib Allah təala Qurani-Kərimdə buyurur: "Biz günəşi, ayı, ulduzları, səmanı, hamısını insan sənin üçün rəhmət etdi, sənə xidmət edir. Ağacdan düşən bir yarpaq belə sənin xidmətindədir. küləyi, buludları, yağışı e insan sənin üçün yağdırdım." Yəni insan bütün bunları fikirləşəndə ki, bütün bu kainatı mənim üçün dövr ettirən, hərəkətə gətirən Rəbbim bunları mənim üçün edir və mən Rəbbim üçün nə edirəm? Bunların bu qarşılığında Rəbbim üçün bir dəfə şüşə edirəmmi? Yəni görürük ki, bütün bunlar hamısı insanı düşündürən amillərdəndir ki, Rəbbim gecəni gündüzlə, gündüzü gecə ilə əvəz edir. 7 qat yer, 7 qat səma yaradıb və onları sənin ixtiyarına buraxır. Və sən bunun müqabilində Rəbbinə nə edirsən, bizim bunun müqabilində Rəbbimizə şükür etməkdən başqa bir şey düşmür. Yəni aləmləri yoxdan yaradan Rəbbimizə elhamdülillah rəbbil aləmin. Şükr etməy aləmlərin Rəbbinə məxsusdur. Deməkdən başqa bir şey qalmır. İmam Səccad əleyhissalam şükrü edən zaman təkcə onun da xəfayətlənirdi. Hətta əyinirdi alnını qoyurdu yerə. Hoşa gələn bir hadisə, əlinə bir xeyr gələndə, xeyr bir iş görəndə səcdə edərdi. Şüşrətməyi təkcə dillə yox, şüşrətməyi bədən üzvləri ilə də icra edib səcdəyə qapanardı. Və eyni zamanda bir bəla ondan uzalaşan zaman Allahın dərcəhində şüşrədib, eyni zamanda yenə şüşrə əlaməti olaraq səcdəyə qapanardı. Səcdəyə gedərdi. Və bütün bunlar Allahın ona verdiyi ə, hər bir neməti xatırlayardı. Çünki aldığımız hər bir nəfəsin müqabilində Allah'a biz şükretməliyik. Alimlər qeyd edir ki, hər bir şükrün də şükürü var. Çünki Rəbbimə şükr edirəm ki, ya Rəbbim şükür olsun sənə ki, şükr etmə naimətini mənə nəsib etdin. Sənə bu şükrdən dil, zikr edən dil, zikr edən qəlbi mənə bəxş etdin. Onun üçün hər bir şükrün də özünün şükürü var. İnsan əgər bu naimətlərin şükrünü etsə, ömrünün sonuna qədər şükr etsə, yenə də azdır. Bu Ramazan ayı bizlərə Allahım bizə verdiyin nemətlərə şükr etmək üçün bir ən əlverişli aydır. Çünki o nemətlər ki, biz onlarla hər gün arzında istifadə edirdik digər aylarda, bu aylarda artıq həmən nemətlərinə qədər, alına qədər lazımlı, insan həyatında zəruri olduğunu hiss edib, Allaha şükür edirik ki, ya Rəbbim, sən onları bizə minnətsiz vermisən. Ya Rəbbim, bunları bizə bəxş edənsənsən, bütün bunların müqabilində Allah'a şükür və həmd və səna edirik. Və bu ayda nəvətlərlə dolu bir aydır. Təkcə yəni maddi nimətlər yox və bu ayın hər bir dəqiqəsi, hər bir saniyəsi Allahın bizə bəxş etdiyi bir nimətdir. Bu nimətlərdən istifadə edək ki, qiyamət günü, qəbrin bilək ki, qiyamət günü Allahutaala bizə verdiyi nimətlər haqqında soruş-sual edəcək. Təbii ki, təkcə maddi nimətlər haqqında yox. Allahutaala bizdən soruş-sual edəcəyi ən böyük nimətlər mənəvi nimətlərdir. Yarabbi, sizə verdiyim, sizə gələn İslamın qadrını, qiymətini bildirdiniz ona şükr etdinizmi? Sizə göndərdiyim səmavi kitabın qiymətini bilib, qadrını bilib ona şükr etdinizmi? Yəni bütün bunlar haqqında bir sorğu-sual olunacaq. Bütün bu sorğu-suallara Allah-a gecə cavab vermək üçün bu mübarək ayda lazımən istifadə edib gecələri ibadətlə, gündüzləri ibadətlə keçirək və ən əsası Rəbbimizin bizə göndərdiyi müqəddəs kitabın oxuyaq və ona əməl edək. Assalamu alaykum və rahmetullah və bərəkət. 23-cü günün duası. İlahi, bu ayda mənim günahlarımı yu, paket. Məni eyiblərdən təmizlə, qəlbimi ürəklərdəki təqva qorxusu ilə imtahana çək. Ey günahkarların büdrəmələrini bağışlayan Allah.